Bədii gimnastika üzrə yığma komandamızın üzvləri Lüksemburqda keçirilən beynəlxalq turnirdə uğurla çıxış ediblər. Kamilla Seyidzadə çox növçülüyü və gürcülərlə hərəkətlərdə qızıl, halqa və lentli hərəkətlərdə gümüş, toplu hərəkətlərdə isə bürünc medala layiq görülüb. Gənclər arasında Nəzrin Abdullayeva halqa, Sofiya Məmmədova lent, Dəniz Abdullazadə gürcülərlə hərəkətlərdə gümüş mükafata sahib olub. Fidan Qurbanlı isə çox növçülükdə mübarizəni bürünc medalla başa vurub.